X. İddia olunur ki, bizim galaktikada ən azı 300 milyon ədəd həyat üçün yararlı planet var. Adamda istər-istəməz belə sual yaranır ki, axı nəyə görə bu 300 milyon planetin birindən bir yad planetli maraqlanmadı ki, günəş ətrafında əbədi yolunu davam etdirən mavi rəngli kürədə, yerdə kimsə yaşayır ya yox? Bizim üçün yad planetlər mövzusu həmişə maraqlı olub, amma yerdən kənar sivilizasiyaların heç birindən düz əməlli siqnal qəbul edə bilmirik. Əgər yad planetlər varsa, niyə bizimlə əlaqə qurmağa cəhd etmirlər? Ya edirlər, bizim xəbərimiz yoxdur? Narahat olmayın, sualın cavabını işləyəcəksiniz. Günəş sisteminin də daxil olduğu bizim qalaktika kəhkəşan süd yolu. Miqyasına görə həddindən artıq böyük və genişdir. Bizim təsəvvür edə bilmədiyimiz qədər böyüdür. Astrofiziklər deyir ki, bu genişliyin daxilində hər hansı həyat əlamətlərinin mövcud ola biləcəyi ən azı 300 milyon planet var. 300 milyon! Təsəvvür edirsiniz, istənilən sivilizasiya ulduzlar arası uçuşları həyata keçirmək üçün lazım olan texnologiyanı hazırlaya bilər. Kosmosu tədqiq edən yer sakinləri buna bariz nümunədir. Sadəcə müəyyən vaxt lazımdır. Buna baxmayaraq, indiyə qədər heç kim yad planetli varlıqla rastlaşmayıb. Kimsə iddia edə bilər ki, onu yad planetlər qaçırıb, yenidən bizim doğma yer kürəsinə qaytarıblar. Hətta kimsə onlara inana da bilər və inanır da. Fakt odur ki, ən azı 300 milyon ədəd həyat üçün yararlı planet, texnologiya yaratmağa bacaran sivilizasiya və heç vaxt yad planetli görməyən yer sakinləri var. Təkcə bizim qalaktikada günəşə bənzər milyard ulduz var. Böyük ehtimalla onlar ətrafında da yerdəki şəraitə yaxın iqlimi olan planetlər fırlanır. Həmin ulduzlardan çoxu və müvafiq olaraq onlar ətrafında dövr edən planetlər bizim günəşdən dəfələrlə yaşlıdır. Yer unikal deyilsə, deməli həmin planetlərdən hansındasa həyat ola bilər. Elə deyilmi? Beləliklə, hamı hardadır sualının cavabları. Birinci izah belədir ki, yerdən kənarda həyat yoxdur. Başqa planetlərin sayı nə qədər olursa olsun, onların heç birində bizdə olduğu kimi sivilizasiya yarana bilməzdi. Yer planeti unikaldır. Uyğun iqlimdən başlayaraq təkamül prosesinə qədər bir çox faktor məhz bizim planetdə birləşib. İkincisi, yerdən kənarda ağıllı həyat ola bilməz. Hətta başqa planetlərdə həyat varsa da, o, bizdəki həyata bənzəmir və oranın sahibləri intellektual deyillər. Primatlar, balinalar, asminoqlar, kalmarlar, üstəlik milyonlarla bakteriyalar. Bütün bu canlı çox növlüyündən yalnız insan kosmosa üst tutub. Belə çıxır ki, bizimlə əlaqə yaratmağa çalışacaq yad planetinin ən azından bizim qədər ağlı olmalıdır. Bir versiyada digər planetlərdəki həyatın həddindən artıq inkişaf etmiş olmasıdır. Onların texnologiyası o səviyyədədir ki, biz onlardan qəbul etdiyimiz siqnalları anlaya bilmirik. Bizim elə bir yüksək texnologiyanı qeydə alan radio cihazlarımız yoxdur. İndi bir anlıq düşünün ki, yazıq yad planetlilər hər gün bizə mövcud olduqları barədə minlərlə informasiya göndərirlər, amma bizim texnologiyamız onları qəbul etmək səviyyəsində deyil.